Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Bu barədə Azərbaycan Respublikası Müdafiə Nazirliyi rəsmi məlumat yayıb. Məlumatı olduğu kimi nəzərinizə çatdırırıq. Stat. Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisində qanunsuz erməni silahlı dəstələri tərəfindən iyulun 13-də saat 21:34 və saat 21:45-də Şuşa şəhəri ətrafındakı Azərbaycan ordusunun mövqeləri pulamyot və avtomatlardan atəşə tutulub. Bölmələrimizin şəxsiyyəti arasında həlak olan və yaralanan yoxdur. Statın sonu. Qeyd edək ki, xəbər yayınlandıqdan sonra Müdafiə Nazirliyinin rəsmi Facebook səhifəsindəki postun rəy bölümündə əhali öz etirazını bildirib. Onlar qarşı tərəfin cavab atəşlə susdurulmasını tələb edib və Rusiya sülh məramlılarının vəzifəsini düzgün yerinə yetirməməsini bildirərək Azərbaycan torpaqlarında istəmədiklərini dilə gətiriblər. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.